Kürdəmirdə mikroavtobus traktora çırpılıb, xəsarət alanlar var. Kürdəmir rayonunda yol qəzası baş verib. Qalan News xəbər verir ki, hadisə Şilyan kəndində qeydə alınıb. Belə ki, Göyçay rayon sakini 1986-cı il təvəllüdlü Adil Səlimoğlu Babayevin idarə etdiyi yüklə dolu qoşqulu traktora arxadan sürətlə gələn Ford markalı mikroavtobus çırpılıb. Nəticədə mikroavtobusun sürücüsü və sərnişinləri müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. 3 yaralı sıxışıb qaldıqları avtomobildən xilasedicilərin köməyi ilə çıxarılaraq Kürdəmir rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdiriliblər. Onlardan ikisinin Kürdəmir rayonunun Şilyan kənd sakinləri 1988-ci il təvəllüdlü Elnur Maşallah oğlu Məlikov və 1989-cu il təvəllüdlü Pərvin Cəfər oğlu Qurbanov olduğu müəyyənləşdirilib. Faktla bağlı araşdırma aparılır.